Salam, Azərbaycan dilində xəbərlər proqramı Mombenin 12.00-a olan buraxılış efirdədir. Studiyada Leyla Əkbərovadır. Bugün 26 maydır. Ölkə müstəqillik gününü qeyd edir. Milli Şuranın sərəncamına əsasən 1918-ci ilin mayın 26-sı Gürcüstan müstəqil respublika elan olundu. Onun sədri olaraq Noe Jordanyanı seçdilər. Həmin ilin mayın 26-sında müstəqillik aktını qəbul etdilər. Müstəqilliyini Avropanın aparıcı ölkələrinin tanıdığı respublika sadəcə 3 il mövcudluğunu sürdürə bildi. Bunu Rusiya işğalı və 70 illik Sovet tarixi izləyir. Pandemiyanı nəzərə alaraqdan bu ilki tarix geniş miqyasda keçirilmir, lakin bütün piyada briqadasında bayram tədbirləri planlaşdırılır. Əsas tədbir isə Vazyanidə mexanikləşdirilmiş briqadanın təlim meydanında keçiriləcək. Müdafiə qüvvələrinin nümayəndələrini müstəqillik günü münasibəti ilə Prezident, Başnazir, Parlamentin sədri və Müdafiə Naziri təbrik edəcəklər. Rəsmi mərasimin başlanmasına da Gürcüstanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə həlak olmuş qəhrəmanların xatirələrini yad edəcək və briqada ərazidəki mövcud xatirə abidəsini əklillərlə bəzəyəcəklər. Bundan sonra isə çıxışlar planlaşdırılıb, mükafatlandırma mərasimi də həmçinin keçiriləcək. Gürcüstanda yeni növ koronavirusa bir yeni yoluxma halı qeyd alınıb. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsində stopcov.gd biraz bundan əvvəl yenilənib. Web səhifədəki məlumata görə bu vaxt üçün Gürcüstanda koronavirusa 732 yoluxma halı təsdiqlənib. Sağalanların sayı isə 537-ni təşkil edir. Koronavirus səbəbiylə ölkədə 12 pasient dünyasını dəyişib. Bununla yanaşı xaricdən 3 Gürcüstan vətəndaşı ölkə müalicə edilmək məqsədi ilə gətirilib. 6 nəfər karantin rejimindədir, 300 nəfər isə stasionarda müşahidə altındadır. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Mike Pompeo Gürcüstanın müstəqillik gününü təbrik edib. Onun sözlərinə görə Amerika və Gürcüstan arasında ümumi dəyərlərə və güclü azadlıq sevgisinə əsaslanan strateji əməkdaşlıq var. Mike Pompeo ümid edir ki, mövcud iki tərəfli əlaqələr daha da dərinləşdiriləcək. Google Gürcüstanın müstəqillik gününü təbrik edir. Axtarış sisteminin əsas səhifəsində mayın 26-sı olan kimi yazı Gürcüstan bayrağının təsviri ilə görünməyə başladı. Axtarış sistemində qeyd olunub ki, Gürcüstan bugün müstəqillik gününü qeyd edir. Link istifadəçini Gürcüstanın müstəqillik günü ilə bağlı məlumatın olduğu axtarış sisteminin müvafiq səhifəsinə keçirir. Bu sizə 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 15.00-a kimi sağolaşıram və xatırladım ki, 24 saat ərzində siz 1-ci kanal web platforması 1 TV-nin Azərbaycan dili bölməsində Gürcüstanda və dünyada baş verən xəbərlər ilə tanış ola bilərsiniz. Sağ olun, salamat qalın.